Salam əziz dostlar və dəyərli izləyicilər, yeni videoda hər birinizi salamlayıram. Ümumiyyətlə, dil öyrənmə metodikalarına bağlı çox acı metodikaları paylaşmışam və bu metodikalarında bir neçə paylaşmışam, amma bunu sırf bir dərs kimi paylaşmaq istədim. Ümumiyyətlə, ingilis dilini düşünmə bacarığı və ətrafda gördüklərinizi sırf o dilə çevirmək anında, yəni beynində şey düşünmək istəyirsinizsə, mütləq ki, şəkil təsviri metodikasını sınamalısınız. Şəkil təsviri metodikası əslində 3 səviyyədə getməlidir. Birinci, sadə şəkillər üzərində sadəcə gördüklərinizi deməlisiniz. Məsələn, kitab, qələm və s. Yəni, sırf orada məqsəd tərcümə eləmək, cümlə qurmaq olmamalıdır. İkinci məsələ isə yazaraq bir çox şəkilləri götürürsünüz və onları yazaraq çalışırsınız. Və yazaraq çalışmaq necə bir şeydir? Məsələn, bir şəkli təsvir edirsiniz, yazırsınız və daha sonra isə çevirirsiniz ingilisinə. Əgər ki, Azərbaycanla ingilisə eləmək istəyirsinizsə, başlayırsınız öyrənməyə. Üçüncü ən vacib metodika isə artıq bir 10-15 şəkli eyni formatda işlədikdən sonra avtomatik olaraq şəkillər qoyub danışmaq məsələsi. Və ən əsası, hara gedirsiniz, harada olursunuz, hansı məkanda olursunuz, başlayın o şəkilləri ancaq və ancaq əsasla şəkil demək istəmirdim. Harada nə görürsünüzsə onları başlayırsınız həmin dildə düşünməyə. Yəni, bu şəkil təsirinin çox gözəl effekti var. Kursda əgər müəllim dərs keçirsə, yəni özünüzə görə deyirəm, mütləq ki, müəllimdən tələb edin. Özünüz də dil öyrənəndə istənilən dildə bunu tətbiq edin. Həqiqətən çox gözəl effektini görəcəksiniz və aşağıda da bir çox linklər yerləşdirəcəm, istifadə edib yararlanarsınız. Çox sağ olun.